Ermənistan tərəfindən açılan atəş nəticəsində hərbi qulluqçularımız yaralanıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Sentyabrın 23-ü saat 19:30-dan saat 23:40-adək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca və Cermuq yaşayış məntəqələri istiqamətlərindəki mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstisu və Zəyli yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əmənullayev Rəşad Ağacanoğlu, Rəhimzadə Ruhid Oktayoğlu və Cavadov Rəvan Şəmsəddinoğlu yaralanıb. Yaralı hərbi qulluqçularımıza dərhal ilkin tibbi yardım göstərilib. Onların həyatı üçün heç bir təhlükə yoxdur. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bildiririk ki, baş vermiş insidentə görə bütün məsuliyyət vəziyyəti məqsədyönlü şəkildə gərginləşdirməyə çalışan Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.